Muğanlı İsmaili avtomobil yolunun yenidən inşa olunan hissələrində mediatur təşkil olunub. Mediaturda yolun əhəmiyyəti vurğulanıb, yolun Bakıdan İsmaillı, Qəbələ Oxuz, Şəki, Zaqatala, Balakən istiqamətinə aparan, regionları birləşdirən ən qısa yol olduğu diqqətə çatdırılıb. Qeyd olunub ki, yol Heydər Əliyevin tapşırığına əsasən 70-ci illərdə inşa edilib. İndi də ölkə rəhbərliyinin tapşırığı ilə yenidən qurulur. Hazırda yolun genişləndirilməsi işləri aparılır. Yolun ilk 14 kilometrlik ərazisi sürüşmə ərazisidir. Sürüşməyə meyilli hissedir. Burada yol yeniden inşa edilir ve müeyyen araziler genişlendirilir. Yol boyunca yeni yaşıllıkların salınması planlaştırılıb. Hal-hazırda karşısında dayandığımız tunel sürüşmelerden kaçırması için inşa olunur ve aynı zamanda ağacların kesilmesinden yan keçmek için ve hal-hazırda durduğumuz arazide tunelden keçmek için biz 3 hektardan artık meşe arazisinden yan keçmişik ve yolun tikintisi bu şekilde devam edilir. Ne zamana inşa olunacak? Hal-hazırda planlaşdırılır ki 2025-ci ilə inşası başa çatdırılacaq. İstənilən layihə ətraf mühitə müəyyən təsiri, negatif təsiri mövcuddur. Bu layihə də təqdim olunarkən Nazirliyin Dövlət Ekoloji Ekspertiza Agentliyi tərəfindən dəfələrlə təftiş olunmuşdu. Bir neçə hətta alternativ varianta baxılmışdı. Ən az nisbətdə ətraf mühitə təsir edə biləcək layihəyə üstünlük verilmişdi. Yəni, digər layihələrdə ətraf mühitə daha çox təsir nəzərdə tutulduğundan ən az təsir edə biləcək layihəyə üstünlük verilmişdi və bu zonada yol çəkilərkən xüsusən yaşıllıqlara dəyəcək ziyanın bərpa dəyərinin ödənməsi yaşıllıqları maksimum dərəcədə mümkün olanlarının köçürülməsi, digər götürüləcək yaşıllıqların isə əvəzinin həm bərpa dəyərinin ödənməsi həm də əvəzində dəfələrlə artıq yaşıllığın salınması nəzərdə tutulub. Muğanlı İsmaili yolunun uzunluğu 76,8 kilometr olacaq. İkinci texniki dərəcəyə uyğun qurulan yol layihəsinin icrası ilə Muğanlı İsmaili Qəbələ yolunun uzunluğu 9,7 kilometr qısalaraq 76,8 kilometr təşkil edəcək. Mövcud iki zolaqlı yol genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Ümumilikdə yeni layihə üzrə bir tunel, bir asma körpü, 15 körpü layihələndirilib. Girdman çay, Talıstan çay, Axox çayı, Göyçay çayı və Vəndam çayı üzərində yerləşən 5 mövcud körpü 4 zolağa uyğun yenidən qurularaq genişləndirilir. İlham Əhmədov, Fatma Zahid qızı, APA TV.